Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecmain. Rabbi şirah li sadri ve yessir li emri. Ve ahlul uqdeten min lisani yafkahu kavli. Aziz Müslümanlar, bugün biz size Peygamberimiz sallallahu aleyhi ve sellemin bir hadisini kısa şekilde şerh edeceğiz. Həmin hədisdə Rasulullah sallallahu aleyhi ve sellem demişdir. Uca Rabbimiz hər gecənin son üçdə birində dünya səmasına inir və buyurur. Mənə dua edən varmı, onun duasını qəbul edim. Məndən istəyən varmı, ona istədiyini verim. Məndən bağışlanma diləyən varmı, onu bağışlayayım. Bu hədisi İmam Buxari, Müslim, Abu Davud, Tirmizi, Nesai, Ahmed, Malik, İbn Hibban, İbn Huzeyme ve diğerleri rahimahumullah rivayet etmişler. Hadis mütevatir hadislerdendi. Bu hadisi Peygamberimiz sallallahu aleyhi ve sellem'den 30'a yakın sahabe rivayet edip yeri gelmişken dedi ki İbn Teymiyye rahimahullah bu hadisi bir ciltdən ibarət kitabda şərh edib. 500 sayfaya yaxın kitab. Təsəvvür edirsinizmi? Amma əvvəldə dediyim kimi biz qısa olaraq bu hədisi izah edəcəyik. Daha doğrusu biz deyəndə alimlərdən götürdüyümüz məlumatı sizə çatdırırıq. Muhammed ibn Salih ibn Hüseymin rahimehullah deyir ki bu hədis Peygamber sallallahu aleyhi ve sellemin sözüdür. Biz onun Allah'ı en güzel tanıyan, habelə yaradılanlar arasında en düz danışan, onlara en doğru yolu gösteren ve belagati hamadan yüksek olan bir kimse olduğuna iman getirmişik. Ve eğer Peygamber sallallahu aleyhi ve sellem Rabbimiz her gecenin son üçte birinde dünya semasına inir deyirse Allah'ın özünün həqiqi mənada inməsini qəst edir. Sahabələrin hamısı yekdil fikirdə olmuşlar ki, Allahın özü dünya səmasına inir. Buna da icma deyilir. Sahabələrin yekdil fikirdə olmasına dəlil budur ki, heç bir kitabda onlardan birinin burada Allahdan qeyrisinin inməsi nəzərdə tutulur dediyi varid olmayıb. Halbuki onların hamısı bu hədisi bilirdi. Və əgər sahabələr bu hədisi hər gecənin son üçdə birində Rəbbimizin rəhməti və ya onun mələklərindən biri yerə inir deyə başqa mənaya yozmamışlarsa, demək, onlar Allahın özünün dünya səmasına indiyini təsdiqləmişlər. Sahabələrin zamanında bu hədisi yanlış mənaya yozub, burada inir deyildikdə Rəbbimizin əmri, yaxud rəhməti, yaxud da onun mələklərindən biri yerə inir, qəst edilir deyən bidət əhli yox idi. Odur ki, həmin dövrdə sahabələrin Allah özü dünya səmasına inir deməsinə lüzum yox idi. Hər kəs, hər bir sahabə bu hədisdə inir deyildikdə nə qəst edildiyini bilirdi. Demək, Rəbbimiz hər gecənin axır üçdə birində həqiqi mənada özünə layiq şəkildə dünya səmasına inir. Bu mövzuya aid toxunacağımız digər məsələ də budur ki, Allah dünya səmasına indiyi zaman ərşin üstü boş mu qalır? Bunun cavabı budur ki, ümumiyyətlə belə sual vermək olmaz. Kim deyə bilər ki, o, Allahı tanımağa səhabələrdən daha çox hərisdir. Və əgər sahabələr bu haqda Rasulullah sallallahu aleyhi ve selləmə sual verməmişlərsə, biz də həmsinin belə sual vermək olmaz deməli və bu cür sual verən kimsələri bidət əhli adlandırmalıyıq. Bir nəfər İmam Malik rahimahullahdan soruşur, Ər-Rəhman ərşin üzərinə necə istifa edib? Yəni, necə ucalıb? İmam Malik rahimahullah da ona belə cavab verir. İstiva məlumdur. Necəliyi məchuldur. Buna iman gətirmək vacibdir. Onun necəliyi barədə soruşmaq isə bidətdir. Xülasə budur ki,
bu hədisi yanlış mənaya yozub, Rəbbimizin əmri, yaxud rəhməti, yaxud da onun mələklərindən biri yerə inir deyənlərə belə cavab veririk. Birincisi, sizin bu yozumunuz Peyğəmbər sallallahu aleyhi və səlləmin Rəbbimiz hər gecənin son üçdə birində dünya səmasına inir sözünə ziddir. Belə ki, burada açıq aydın Rəbbimiz deyilir. İkincisi, sizin bu sözünüz həm də mənə dua edən varmı onun duasını qəbul edim sözünə də ziddir. Belə ki, nə mələk, nə də başqa bir məxluq bu sözü deməyə cürət etməz. Çünki Allahdan başqa heç bir kəs duanı qəbul etməyə qadir deyil. Və kim bunu deyərsə, özünü Allaha şərik qoşmuş olar. Ha, belə Allahın rəhməti inir demək də batil fikirdir. Belə ki, Allahın rəhmətinin inməsində məqsəd onun yer üzündəkilərə yetişməsidir. Onun dünya səmasına inməsinin bizə nə faydası ola bilər ki? Bundan başqa, niyə Allahın rəhmətinin təkcə gecənin son üçdə birində indiyini deməliyik? Axı, rəhmət hər zaman indir. Əgər biz bu rəhmətin ancaq gecənin son üçdə birində nazir olduğunu xüsusiləşdirsək, onda belə çıxacaq ki, günün yerdə qalan hissəsində rəhmət inmir. Həmçinin, onu da vurğulamaq lazımdır ki, rəhmət, mənə dua edən varmı onun duasını qəbul edim, məndən istəyən varmı onu istədiyini verim, məndən bağışlama diləyən varmı onu bağışlayım, deyə bilməz. İbn-i Üthəymin Rahiməhullahın sözü burada tamamlanır. Xüsusilə bir məsələyə toxunmaq istəyirəm, əziz müsəlmanlar. Bir çox bidətçilər bu etiqada görə qədim alimlərdən Əbu Hənifəni, Maliki, Şafini, Əhməd ibn Həmbəli, İbn Teymiyəni, İbn Qeymi, İbn Kəsiri, Zəhəbini və digərlərini Rahiməhumullah. Müasir alimlərdən də İbn Bazı, Albanini, İbn Hüseymini Rahiməhumullah və digərlərini mücəssimi adlandırır. Yəni, Allahı cism hesab edənlər və ya cismə bənzədənlər. Allah qorusun bizi bu cür fikirləşməkdən, bu cür etiqatdan. Bu açıq aydın şər və böhtandır. Bu zavallılara Əhməd ibn Həmbəl rahiməhullahın gözəl bir cavabı var, onunla cavab veririk. Deyir ki, alimlərin əti zəhərlidir. Kim onu yesə zəhərlənib ölər, kim də onu iyiləsə xəstələnər. Əhməd ibn Həmbəl rahiməhullah demək istəyir ki, alimlərə şər və böhtan atan kimsələr rəzil olacaqlar. Allahdan istəyimiz budur ki, Allah subhanahu wa ta'ala o zavallılara hidayət versin. Haqqı haqq olaraq onlara göstərsin və onları haqq yola yönətsin. Batili batil olaraq onlara göstərib, onları o batildən uzaq etsin. Subhanak Allahumma wa bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və atubu ilik.